Xüsusən də bədbəxt hadisələrdən dünyasını dəyişəndə ailə üzvlərindən biri bu problemi çox sıx-sıx rastlaşır. Kimdir müqəssir axtarılır, ailə daxili konfliktlər baş qaldırır. Təbii ki, hansı ana balasını itirmək istəyər, o da istəməzdi ki, belə bir hadisə olsun. Amma düşünürəm ki, siz dediyiniz kimi, bəlkə də izləyicilərin dediyi kimi bir barışıq yeri vardır burada. Amma hal-hazırdakı vəziyyətlə onlar barışsalar belə, 1-2 aydan sonra yenə hadisələr təkrarlanacaq. Yəni bu, ümumiyyətlə, yaz dönəmi 6 aydan 2 ilə qədər dönəmdə əhatə eləyir. Yəni hələ il yarımdır, yarası hələ də qapanmayıb. Təbii, bala yarası heç vaxt qapanmaz. Amma heç olmasa biraz üstünü qatmaq bağlayacaq, biraz yaralar sönəcək. Amma qadının mən gördüyüm qədər ilə, çox hisslərini ifadə edə biləcək potensialı yoxdur. Yəni, o, bəlkə də hər gecə yuxularında o balasını görür, bəlkə də hər onun yaşda, onun sevdiyi yeməyi bişirə bilmir evdə, bəlkə qapını açanda, saat neçədə oyananda, yəni bir ana üçün bu çox ağırdır. Bəlkə də bu hisslərini yoldaşına çatdıra bilsə, nələr yaşadığını çatdıra bilsə, bəlkə də o barışıq həyat yoldaşı da anlayır. O ancaq ağlayır belə. Ağlayır, üsyan edir. Vəziyyət çox qarışıqdır. O buna sən günahkarsan, qatilsən deyir. O ona sən mənim balamın qan pulusunu aldın, yedin deyir. Ona görə qonşunu bağışladın deyir. Bir-birlərinə qarşı o qədər intiqam hissi, o qədər kin kudurət var ki, heç bir halda ortaq məxrəcə gəlinməyən bir ailə tablosu var. Və dünən burada olan...